axşamınız xeyir olsun. Bakı Beyxlaq Multikulturalizm Mərkəzi və Azərbaycan Televiziyası ilə birgə layihəsi olan Multikulturalizm verilişində yenidən Hoş gördük sizləri. Multikulturalizm mərkəzi Erməni saxtakarlığı və Erməni vandalizmi mövzusuna həmişə xüsusi diqqət ayırır. Elə multikulturalizm verlişinin özündə də Erməni işğalından azad olunan ərazilərimizdə dağıdılan və saxtalaşdırılan mədəni, dini abidələrimiz haqqında dəfələrlə söhbət açmağa çalışmışıq. Bugünkü verlişimizdə isə indiki Ermənistan Respublikası ərazisində eləcə də işğaldan azad olunan ərazilərimizdə dəyişdirilən və saxtalaşdırılan tarixi coğrafi adlardan söhbət açacağıq. Müftü qonaqlarımızın bugünkü qonaqları isə Prezident Xofanasının şöbə müdiri, tarix üzrə fəlsəfə doktoru Nazim Mustafa və Azərbaycan Dövlət Pedaqoğlu Universitetinin elmi təşkilat şöbəsinin müdiri, filologiya üzrə elmlər doktoru professor İbrahim Bayramovdur. Hoş gəlmisiniz. Tamaşaçılarımızın nəzərinə çatdırım ki, verlişi hazırlayarkən biz elə dəyərlı qonaqlarımızla bərabər işdən azad olunan tarixi Suqovuşan kəndinə getdik və çəkilişimizin bir hissəsində orada apardıq. Nazim mə'əm, İbrahim mə'əm, gəl əvvəlcə Suqovuşan'dan hazırladığımız materialı bərabər izləyək, daha sonra söhbətimizi studiyada davam etdirərik. Suquvşan kəndi 1923-cü ildə təşkil edilən Dağlıq Qaraqabax müxtar vilayətində Ağdara rayonunun inzibati ərazisinə daxil idi. 1943-cü ildə Suquvşana şəhər tipli qəsəbə statusu verildi. 1992-ci ildə Ağdara rayonu ləğv edilərkən ərazisi Ağdam, Tərtər və Kəlbəcər rayonları arasında bölüşdürüldü. Suquvşan kəndi Tərtər rayonu birləşdirilən kəndlərdən biri oldu. Suquvşan ixtifə 1991-92-ci illərdə Azərbaycan ordusu tərəfindən işğaldan azad edildi. 1994-cü ilin aprel ayında isə Ermənlər yenidən suqovuşanı işğal ediblər. 26 il işğal altında olan ərazinə Ermənlər Madagiz adlandırırdılar. İkinci Qarabağ müharibəsi zamanı 3 oktyabr 2020-ci il tarixində Azərbaycan silahlı qüvələri suqovuşanı işğaldan azad etdi və prezident İlham Əliyev tərəfindən kəndin tarixi adı bərq edildi. Tərtər rayonunun Çaylı kənd inzibati ərazi dairəsinə aid olan Suqovuşan kəndi əsasən yüksək və seyrek meşəlik çəmənliklərdən ibarətdir. Ərazisindən Tərtər çayı axır. Suqovşan arasında 3 tarix nemarlıq əbləsə qeydiyyatdan olunub. 12-ci əsrad Alman manastırı, müqəddəs kilisə, 19-cu əsrad kilsə və kadim körpü. Kənd arasında Suqovşan soğan su barı, Suqovşan 1 və Suqovşan 2 suilik stansiyaları yerləşir. Ermənivan dərvisi və Ermən saxta xaluğun anbar üzümlü məmlələrimə bir də Əslində bu Azərbaycanlıların yaşadığı ərazilərdə tarixi izlərin silinməsi üçün bizə məxsus olan toponimlərin saxtalaşdırılması və dəyişdirilməsi eyni zamanda bir çox yaşayış mərkəzinin tamamilə məhəllədimiz paxtaları ilə bağlıdır. Tarix adı uzun illər sonra dərtdən Qobustan kəndində bu mövzulardan söhbət açəcəyik qarı Azərbaycan torpaqlarında. Eləcə də indiki Ermənistan Respublikası ərazisində əsrlər boyu yaşamaş Azərbaycanlıların izlərinin silinməsi üçün ermənilər uzun illər ərzində satalaşdırma faktlarını həyata keçiriblər. Azərbaycan prezidenti İlham Əliyev öz çıxışlarında bu mövzuya xüsusi olaraq toxunub. Onlar bizim tarixi torpağımızda indi yaşayırlar. Bu tarixi hər kəs bilməlidir, xüsusilə gənclər bilməlidir, olduğu kimi bilməlidir. İndiki Ermənistan Respublikasının ə, ə, ərazisi Gəldim Azərbaycan torpağıdır. Bu faktdır, tarixi faktdır. Heç uzara getmək lazım deyil. 20-ci əsrin əvvəllərində Çar Rusiyası tərəfinlər dərc edilmiş xəritələrə baxmaq kifayətdir. Hər kəs görər. Pütün deməy olarkı, indiki Ermənistanın ərazisində toponimlərin mütləq əksəriyyəti Azərbaycan mənşəlidir. Və mən xahiş edirəm bizim alimlərimiz bunu dərc etsin dərjələsinlər, hər kəs görsün, bel balaca bir kitabça dərjələsinlər. İndiki Ermənistan ərazisində tarixi Azərbaycan adları, şəhərlərin kəndlərinin adları və ondan sonra dəyişdirilmiş adlar və neçəci ildə o adlar dəyişdirilib. Ona görə biz deyəndə ki, indiki Ermənistan tarixi Azərbaycan torpağında yaradılıb, tam həqiqətidir. Qarabağ və Şərqi Zəngəzurda dəyişdirilən, saxtalaşdırılan topoqrafiyalarla bağlı faktları nəzərdən keçirdikdə, bu dərəcədə aparılan saxtalaşdırmaya insan heyranlaya bilmir. İndi Ermənistan Respublikası adlanan ərazi tarixi Azərbaycan torpaqlarıdır. Bu torpaqların köklü sakinləri Azərbaycan türkləri olmuşdur. Burada qədim türk tayfaları yaşamışdır. Saqlar, Kimyerlər, Quqarlar, Peçeneklər, Əfvşarlar və s. Bir məsələni qeyd etmək istərdim ki, indiki Ermənistan ərazisə ilə bağlı tarixi mənbələrdə kifayət qədər məlumat var. Məsələn, kitabədə qorqud dastanında adı çəkilən Göyçə gölü buna canlı misaldır. Digər tərəfdən Qərbi Azərbaycan ərazisində əhalinin etnik tərtibinə nəzər salanda 19-cu əsrin əvvəllərinə qədər Burada yalnız Azərbaycanlılar yaşamışdır. İstər 19-cu əsrdə, istər 20-ci əsrin 18-20-ci illərində, istərsə də 20-ci əsrin 90-cı illərindən sonra indiki Ermənistan ərazisindəki yer güd adlarını dəyişməklə Azərbaycanlıların bu ərazidə yaşadığını inkar etməyə çalışmışlar. Lakin faktlar fakt olaraq qalır. Bir məsələni demək istərdim. 19-cu əsrin əvəllərindən 1918-ci ilə qədər eləcə də 1918-20, 1935, 1938, 40-cı illərdə, 1946-78-ci illərdə və 78-ci ildən 91-ci illərə qədər indiki Ermənistan ərazisindəki olan yaşayış məntəqələrinin adları dəyişdirilmişdir. Hər bir arealda torpağın əmləqasının formalaşması üçün yüz illər, bəlkə də minillərlə vaxt lazımdır. Bu gün biz bu dayandığımız məkanda, su qovşanda da bizim tarixi torpağımızda Azərbaycanların vaxtilə burada yaşayan azərbaycanların, bu vətəndaşlarımızın verdiyi adlar bu dağlarda, bu dərələrdə, bu çaylarda, bu göllərdə yaşayır. Ermənlərin bura gəlişi 1805-ci ildə Qarabağ xaldının işalından sonra 1813-cü il Qürustan müqaviləsindən və 1828-ci il düşməncə müqaviləsindən sonra ermənlərin bura köçürüb gətirilməsi ilə burada e, ilk erməni yaşayış məskənləri yer alınmışdır. Və təkcə 1828-ci il düşməncə müqaviləsindən sonra 1300 erməni ailəsi Qarabağ və Zəngəzur nəsibləşdirilmişdir. Çar Rusiyası dövründə bu ərazidə ermənlərin sürətlə məskunlaşdırılması nəticəsində erməni fiziki də olsa erməni yaşayış məntəqələri əmələ gəlmişdir. Bə bu ərazidə əsasən adların dəyişdirilməsi prosesinə, toponimlərin dəyişdirilməsi prosesi taxtametrlərində başlamışdır. Məsələn, keçmişdə Qarabağ ilə arasındakı Aşağı Qaranlıq rayonu. Olur. Bu rayonun adını eləmişlər Martuni rayonu. Martuni hansısı ki, o Martuni adında o bir ermənninin, deməli Ermənistan Xalq Komisarları Sovetinin sədri olmuş ermənninin hansı ki Qarabağa heç bir aidiyyəti yox idi. Rəsul üzərindəki Naxtəvan şəhərindən ad olunmuşdu. 1925-ci ildə o adam qəza uğrayandan sonra Onun adına bu Azərbaycanın bir tarixi e, deməli Aşağı Qaranlıq rayonunun adını eləmişlər Martın. İlköçəgülü e, həzəsində də Aşağı Qaranlıq rayonu var idi. Onun da adını dəyişirib Martın rayonu eləmişdilər. Və bu ərazidə e, sonrakı dövrdə isə 23-cü ildə Xan kəndinin adını dəyişib İstərhayız qoydular. Onun sonrakı dövrdə isə yaşayış məntəqələrinin adlarının təzə yeniləntiləşdirmə prosesi başlanıb. Xüsusən də birinci Qarabağ müharibəsindən sonra, 1991-94-cü illər ərzində davam edən Qarabağ müharibəsindən sonra burada Azərbaycanlıların qovulmasından sonra, burada yetir təmizləmə aparılmasından sonra İncəşir məhəlləsinə ərazisində Suriyadan, İraqdan, e, deməli, ermənlər və yerdəki qüslər köçüb ərazə yerləşdirilmişdi. Təkcə deməli 1900 91-ci ildən üzüvər bu ərazidə ermənləri məskunlaşdırmaqla işğal dövründə 2011-ci ilə qədər 122 Azərbaycanlı yaşayarkəntexin adını ermənləşdirmişdilər. Bu adlar bəs necə dəyişdirilmişdir? Bir neçə istiqamətdə. Bunların bir hissəsi kalkedilmiş, yəni erməni dilinə Azərbaycan dilində səslənən adı erməni dilinə tərcüməsinə verilmiş. Bir hissəsi Ermənləşdirilmiş və bir hissəsi isə qondarmadlarla əvəz edilmişdir. Erməni dilində çap olunan Erməni Səvet ensiklopediyasına, Erməni dilində çap olunan Ermənistan və ətraf vilayətlərin toponimlər lüğətinə, Ermənistanın inzibati ərazi bölgəsi kitabına Zavenqorgodyanın 1932-ci ildə çap olunmuş əsərinə istinad etmişik. Bu əsərlər bir daha onu göstərir ki, Yəni onların erməni dilində çapolundan əsərlər bir daha onu göstərir ki, bu ərazidə yalnız azərbaycanlılar yaşamışdır. Adların mənası istər o ərazidə yaşayanlar, yəni Azərbaycan xalqının etnik tərkibi haqqında tam yetərli məlumat verir. 499 yaşayış məntəqəsi azərbaycanlıların yaşadığı yaşayış məntəqəsi ləğv edilmişdir. Yəni dağıdılmışdır. 734 yaşayış məntəqəsində hal-hazırda ermənilər məskunlaşmışdır. 704-ündə isə ümumi ilə adları dəyişdirilmişdir. Əskəran rayonunda 118 Yaşaş məntəqəsinin Xadır turunda 22 Kaşada onları o Kaşadaq rayonu hansı ki deməli Zəngilan, Qubadlı, Lachın rayonu birləşdirib Kaşadaq rayonu eləmişdilər. Kaşadaq rayonunda 28 kəndin, Martakert rayonunda 24 kəndin, Masulin rayonunda 11, Şuşa rayonunda 10 kəndin. Deməli üstəlik də Goranbu rayonunun 9 kəndini də Dağlıq Qarvan müttəlifliyin ərazisinə daxil etmişlər və bu kəndlərin adlarını ermənləşdirmişlər. 44-cü illik Qarabağ müharibəsindən sonra, ondan sonra torpaqların ələ keçirilməsindən sonra təbii ki o ərazilərdən ermənlər tamamilə şəklib gedirlər və tarixa Azərbaycan torpaqlarının adı özünə qaytarılır, yaşayış məntəqələrinin adları özünə qaytarılır. Bu əraziləri bərpadan sonra, yenidən qurmadan sonra əhalimiz bu ərazilərə qayıtdıqsa və bu ərazidə də toponimlərimiz təbii ki, öz adlarına çağrılacaq. Tarixin saxtalaşdırılması qəbul edilməz siyasi akt kimi qiymətləndirilir. Yalanların ifşasına həmişə ehtiyac var. Bizim müharibəmiz bitsə də mübarizəmiz hələ davam edir. Əvəzədə isə ciddi fəqrlə səxfalanan ədəbiyyatların da rolu əvəzsizdir. Xüsusilə də beynoxor döyəmdə bu kim nəşrlərlə həqiqət yaymağın əhəmiyyəti böyükdür. belə sujetləri izlədik və elə orada da vurğulandığı kimi tarix saxtakarlığıları sevilmir və bu yalanlar, saxtakarlıqlar əvvəl-axır ifşa olunur. Amalı növşəh olunmasında da ciddi faktora əsaslanan nəşrlərin, tədqiqatların çox böyük rolu var. Əlbəttə bizim studiya istəsində belə nəşrlərdən biri haqqında danışacağıq. Həqiqətən Anamastikası kitabından da danışacağıq və bu kitabın həm müəllifləri bu gün İbrahim müəllim, Nazim müəllim studiyamızdadır. Ə, naziməm gəlin elə söhbətdə həqiqətən Anamastikası kitabının ə, yaranma ideyası və üzərində gedən iş haqqında başlayaq. Xatladım ki, həqiqətən Anamastikası kitabı Bakı Beynəlxalq Mutqatıizm Mərkəzinin müştərək nəşridir və bu nəşrdə prezident kitabxanası nın Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin eləcə də Azərbaycan Dillər Universitetinin müəyyən rolu var. Buyurun Nazir müəllim. Deməli bu indiki Ermənistan ərazisində Azərbaycanlara məxsus toponimlərin, yer adlarının dəyişdirilməsi ilə bağlı indiyə qədər müxtəlif kitablar yazılıb. Yəni müəyyən tədqiqatçılar var, kitablar yazılıb, ortaya qoyulub. Ancaq belə bir ensiklopedik e, kitabın məlumat kitabının ərsiyə gəlməsin. Cənab prezident 3 iyun 2020-ci ildə Tərtər Olimpiya kompleksinin açılış zamanı dedi ki, mən bizim alimlərə e, tövsiyə edirəm ki, bu barədə kitablar yazsınlar. Cənab prezidentin bu tövziyəsindən sonra biz Beynəlxalq Mütləq Turizm Mərkəzinə, yəni bu bu mövzuda tədqiqatların mərkəzlərindən biri kimi İbrahim müəllimə məni dəvət olundu və orada qərarla gəlindi ki, belə bir kitab ərsiyə gətirilsin. Və bu kitabın başqa kitablardan belə başınca xüsusi onun vəradı ki, burada hər bir istər yer yodadlar olsun, istər dağlar, dərələr, çaylar, göllər, mişələr, yaylaqlar, qışlaqlar haqqında ensiklopedik məlumat verilsin. Bunların coğrafi koordinatları göstərilməklə, bunların tarixi haqqında məlumat verilməklə, yəni biz bunu İbrahim müəllimlə 2020-ci ilin yayından etibarən biz başladıq bu problem üzərində işləməyə. Elə də xomar səhifələrəmizə 20 ilə qədər ki, tədqiqatların nəticəsi bəndi bu. Bəli, bizim bu kitabda əks olunmuş materialların, deməli, bazası deyək, mənbəyini deyək. Elə İbrahim müəllimlə mənim özümün təxminən 20 il ərzində aparılmış araşdırmaların ümumiləşdirilmiş, yəni bir kitabda cəmləşdirilmiş bir formasıdır. Bu kitabda 499 yaşayış məntəqəsi olmuş ki, hansı ki, vaxtı Azərbaycan orada yaşamışlar. Bugünkü o yaşayış məntəqələri yoxdur, ləğv olunub xəritədən yer üzərindən silinib. Sonra 734 yaşayış məntəqəsi haqqında yenə ensiklopedik məlumat verilir. Hansı ki, bu gün azərbaycanlılar o yaşayış məntəqələrini tərk eliblər, orada ermənlər yaşayırlar bugünkü gündə. Və 702 yaşayış məntəqəsinin adlarını ermənlər dəyişdiriblər, onların da dəyişdirilmə tarixi bu, bu deməli kitabda üzəksini tapılır. Eyni zamanda deməli hidronimlər, oronimlər və 231 oronmin Burda haqqında məlumat verilir. Onların hansı ki adları dəyişdirilər haqqında. Sonra hidronimlə 116 hidronim haqqında, ondan sonra yaşayış, deməli yaylaqlar, qışlaqlar da 137 yaylaq qışlaq haqqında məlumat verilir. Yəni bu kitabı oxuyan, bu kitabı belə e, baxan, görən adam deməli belə qənaətə gəlir ki, bu günkü indiki Ermənistan ərazisi sırf tarix Azərbaycan torpağıdır. Ermənlər bura gəlməklə, müxtəlif dövrlərdə bu adları dəyişdirməklə və bizim tarixdən öncə bizim fiziki olaraq bizim özümüzü oradan e, yox eləməklə, onları depotasə eləməklə, izimizi silməyə çalışdılar və sonradan isə, yəni həm Sovet hakimiyyəti dövründə və indiki dövrdə də, yəni Ermənistan müstəqillik qazandandan sonraki dövrlərdə də bu toponimlər günümüzə qədər dəyişdirilir. Elə kitabın həm də dəyərliliyi faktlardan biri odur ki, kitabda elə erməli dilində olan mənbələrin özündən geniş istifadə olunub. Hansı ki, onların öz tarixi araşdırma larında da, yəni öz saxtakarlıqları bir daha özünü biruzə verir. Eləmi? Bir elə bir kitabın yazılması bəli elədir. Tarixi bir zərurət idi. Məhz müəllim çox yaxşı vurğuladı. Qərb Azərbaycandan indiki Ermənistan ərazisindən Azərbaycanlıları nəyə ki, fiziki cəhtdən terroru, Azərbaycanlılar fiziki cəhtdən terrora məruz qalıblar. Eyni zamanda mənəvi genosidin qurbanı olublar. Bir məsələni qeyd etmək istərdim ki, 1988-89-cu ildə İndiki Ermənistan ərazisindəki 36 rayonda 264-dən çox 300-ə yaxın Azərbaycanlı kəndən Azərbaycanlılar departamenti. Azərbaycanlıların tarixi torpaqları olduğunu inkar Ermənistan ərazisinin, eee, subvetləmə üçün toponimlər ən ciddi, ən etibarlı mənbədir. Və heç təsativi deyil ki, toponimləri tarixin daş yaddaşı hesab eləyiblər. Və həqiqətən belədir. Bu kitab yazılarkən ilk növbədə çətin bir işin öhtəsindən gəldiyimizi duyduq. Həm də lazımlı bir işin öhtəsindən gəldiyimizi, başladığımızı gördük. Və işin başlanğığı üçün ilk növbədə erməni mənbələrinə üst düştük. Çünki bizim əponentlərimiz, e, necə elə düşmənlərimiz bizim fikirlərimizdən razılaşmıya bilərdilər. Onların mənbələrinə, erməni dilli mənbələrə ilk növbədə istinad elədik. Bu hansı mənbələr idi? Birinci nöbədə Zavenkrugadyanın 1932-ci ildə 1831-1931-ci ildə Sovet İrmanstan əhalisi çünki orada Indiker İrmanstan ərazisindəki yaşayış məntəqələri 2300 yaşayış məntəqəsinin adını qeyd alıb. Hamsı Azərbaycan dilində. Danışan Azərbaycan dilində izah edilən toponimlərdir. İkincisi çox e, düşməncəsinə tərcümə edilmiş formada, tarixi təhrif edilmiş formada belə bir kitab buraxıblar. Ermənistan və ətraf vilayətlərin toponimləri erməni dilində yazılıb. 4 cilddədir. Biz çox təəssüf ki, onun hamısını əldə eləyə bilməmişik. 1-ci cildindən istifadə etmişik. Siz təsəvvür eləyin, fikrimi yayındırmamaq üçün bir məsələni qeyd edeyim. Ermənistan və ətraf vilayətlərin toponimləri. Ətraf vilayətlər deyəndə onlar böyük Ermənistan xəyalı ilə yaşadığı üçün o kitabın adını elə qoyublar. Gəncəni, Şəkni, Bakını, Ermənistanın ətraf vilayətlərinə səvədlər. Yəni tarixi saxtalaşdırmaq onların əsas fəlsəfəsi kimi bir də burada görürük. Üçüncüsü, Simon Yeravancisin canb əsərindən istifadə edildik. Yəni dördüncüsü, Kapanşanın Ermənistanın toponimlərinin lingvistik xüsusiyyətləri. Hamısı yalan, e, həqiqəti tərif edən bir fakt idi. Biz onlardan çıxış elədik. İkinci mənbə isə Orus dilin mənbələri. Hansı orus dilin mənbələrində bir hissəsi Ermənlərin mövqeyini müdafiə edir. Lakin onlardakı fərqlər bizim həqiqəti üzə çıxartmaq üçün geniş imkanlar yaratdı. Üçüncüsü Azərbaycan dilin mənbələri. Azərbaycan dilin mənbələrin ilk qaynaqlarından biri 1996-cı ildə İraban əyalətinin icmal dəftəri kitabıdır. Yəni orada da İndikermanstan ərazisindəki toponimlər olduğu kimi əksini tapır. Siz təsəvvür eləyin ki Ə, Azərbaycanlıların mənəvi genosidən uğradığını biz topanemlərinə görürük. Bizim ən etibarlı mənbələrimizdən də biri hə. həqiqət üzə çıxartmaq üçün hə. Ermənistanın inzibati ərazi bölgüsünü bağlı kitabdı ki, sonuncu 1988-ci ildə buraxan Mənasim Məlləmə təşəkkür edirəm ki, kitabın ə, çox çətinliyi ilə ələ gətirib o o kitab bizə Elə hə. məni onu göstərmək istirdim. Hə. Yəni hə. yandırılarkən xilas hə. edilən bir kitabdı. Hə. Yəni ilməni mənbəsi dəstində 1900 deməli 30-60-cı illərdə 333 Azərbaycan mənşəli, türk mənşəli toponimlər dəyişdirilib. Təkcə 1935-ci ildə 70 toponim adı dəyişdirilib. Bununla tarixin onlar izini itirmək istəyirlər, lakin tarix tarixçilərin də onda qalır. İbrahim müəllim çox ə, önəmli və maraqlı faktlara toxundu. Əlavələriniz varsa, onu da işləyək, Nazməm. Eyni zamanda ə, bütün bu faktların, ə, bu ciddi faktların olması və mənbələrdəki ə, qeyd olunanlar həm də bu nəşri beynəlxalq səviyyədə də ə, daha əhəmiyyətli və daha diqqət çəkən edir məncə. Çox düz deyirsiz. Yəni bu kitabın əsə Azərbaycan variantı əsə gəldikdən sonra ə dillər universitetinin rəhbərliyi cama müəllim təşəbbüsü ilə bu kitabın 3 dildə tərcüməsi artıq yekunlaşdırılıb. Rus, ingilis, fransız dillərində. Bu da dünya ictimaiyyətinə çatdırmaq üçün, xüsusən diplomatik korpuslara, bizim Azərbaycan diasporu nümayəndələrinə, yəni bu göstərəcək ki, dünyada hara-hara getsən də, erməni harda olsa da bu açıb göstərəndə ki, bu kəndin adı sənin bu gün yaşadığın kənd, falan kənd vaxtilə ta ki Qara Namaz kəndi. Qara Namaz kəndinin adı nə zaman dəyişdirilib? hasıb zoğrə koordinatdan yerləşdirilir, filanc dillərdə hansı illərdə bu plan əhalisi nə qədər olub, bunların əhalisinin etin tərkibi kimlərdə, hamısı faktlar sübutlərdə mənbələrindən bir yerdə. Və bu kitabın bir özəl xüsusiyyəti ondan ibarətdir ki, bu kitabda üç xəritə verilib. Bu xəritələrin biri 1903-cü il çar rusiyası dövründə buraxmış Qafqazın topoqrafik xəritəsidir, hərbi topoqraf xəritəsidir. Bu xəritənin özü isə hələ çar rusiyası dövründə 1890-cı illərdə 1919-cu ilin əvvəllər nə qədər Cənubi Qafqazın və eyni zamanda Cənubi Azərbaycanın və Şərqi Anadolu'nun, Şərqi Anadolu'nun ərazilərinin 21 xərtəsə hərbi toboqlar xərtəsə hazırlanıb. Bu xərtələrin əsasında bu cənab prezidentin təbşirəyi ilə torpaq və xərcə çəkmə komitəsi onu təzədən nəşr elədi. Həmin o 1900-cü il xəritəsinin rusca olan variantını sonra Azərbaycan dilinə də bunu çap elədilər və bu xəritədə, bu xəritə, o 21 xəritədəki vardı ha mən dediyim, o hərbi topoqraf xəritə. O xəritədə indiki Ermənistan ərazisində, yəni yəni lap belə indiki Azərbaycan arasında, Gürcüstan və sər Anadolu da hər bir dağın, dərənin, çayın, gölün, çeşmənin, qayanın adları da bəlli də orada yazılıb. Çünki hər bir topoqrafik topografi, xəritə belədir ki, orada hərbi istehcamlar qurulması üçün, düşməndən təchizum harbə aparması üçün hansı yükseklikdə olmalıdır, hardan hücum eləməlidir məsəl. Yəni o qədər dəqiqliklə orada informasiya toplanıb ki, o informasiyaların da 100%-i bizim ata-babalarımıza məxsus olan toponimlərdir. Bu kitabın bir əhəmiyyətindən ibarətdir ki, indiki Ermənistan ərazisindəki tarixi Azərbaycan torpaqları pasportlaşdırılıb onun pasportudur. Digə tərəfdən cənab prezident Kəlbəcərdə çox ciddi tapşırıq verdi, yəni tövsiyə elədi, tam tapşırıq verdi ki, bizim indiki Ermənistan ərazisindəki e, yaşayış məntəqələrinin ilkin adlarını çəkin. Özü də hə, çox bir nümunə oldu, hamımıza bir nümunə oldu. E, Vardensa yox, Pasar keçər. Məsələn, Abovyan yox, Ellər. E, masis yox, Zəngi Pasar. Yəni bu adların hamısını e, düzgün qədim adlarını ilkin adlarını, tarixi adlarını deməklə gənclərimiz həm də bundan bir e, bilirlər, tarixi öyrənirlər və biz inanırıq ki, e, Qərbi Azərbaycan e, tarixi ilə bağlı olan məlumatlar Azərbaycan tarixində də, Azərbaycan tarixi dərsliyində də öz e, əksini tapa bilər. Çünki bunun da öyrənilməsi Azərbaycan şunaslıqda Azərbaycan tarixinin bütöv şəkildə öyrənilməsi üçün geniş ə bir imkan yaradar. Həqiqətən çox dəyərli bir mövzuda və çox ə, ciddi faktlar əsasında söhbət apardıq. Bir də hər kə qonağımıza təşəkkür edirəm. Xatırlatmaq istəyirəm ki, Modikulturizm verilişində bu gün ilkik Ermənistan Respublikası ərazisində eləcə də işğaldan azad olunmuş ərazilərimizdə dəyişdirilən və saxtalaşdırılan coğrafi tarixi adlar haqqında söhbət açdıq və xüsusi olaraq bu mövzunu geniş şəkildə işıqlandıran Bakı Beyxalq Modikulturizm Mərkəzinin nəşri olan Nazim Məəminin və İbrahim Məəminin həmmüəlliflə ilə çap olunan Həqiqətin anamastikası kitabından danışdıq. Həqiqət hər zaman kiç və ya tez üzə çıxır və öz təsdiqini tapır. Elə biz də bu ümidlə ayrılırıq. Sağ olun, yenidən görüşmək ümidi ilə.